Harda var, Fəqan, bu qiymətlərə belə avtomobillər? Bəli, sizlərə 2012-ci ilin servis Hyundai iX35 təqdim olunur. Avtomobilimiz demək olar ki, Elantra qiymətinə çıxır satışa, dostlar. Yəni özünüzü çatdırın bu avtomobilə görə. Avtomobilimizdə motor, korobka, kuzov baxımından heç bir problem yoxdur. Təcili olaraq satılır. Kosmetikası qaydasında da təkərlər əla bir vəziyyətdədir. Salon hissəsini təqdim edək. Baxın, dəri salondur, dostlar. Yəni avtomobildə arxa stenka qızdırıcılarına kimi var. Yəni gördüyünüz kimi lükuna kimi avtomobildə işlə bir vəziyyətdədir. Panorama damdır. Elektron stenkalarda gördüyünüz kimi multirolu var. Android monitorda arxa görüntü kamerası, ön tərəfin qızdırıcılarına kimi avtomobildə mövcuddur. 240 min kilometr avtomobilin yürüyüşü var. Avtomobilimiz qeyd etdiyim kimi 2012-ci ilin 2.4 motor benzin avtomat sürətli qutusu olan Hyundai iX35-dir. Yəni hazır maşındır. Yəni oturub sürəcəyiniz bir avtomobildir. Avtomobilin qiyməti 16.900 manata. Yəni bu qiymətə belə bir avtomobil tapa bilməzsiniz, dostlar. 2012-ci ilin Hyundai iX35-dən söhbət gedir. 16.900 manat verməklə bu avtomobili əldə edə bilərsiniz. Ünvanımız Köhnə Günəşdə, Ucuz Avtosalon. Bir də çöldə avtomobillərimiz var, dostlar. Bax, yaxınlaşıb avtomobillərimizə baxa bilərsiniz. Yəni nə avtomobil istəsəniz varımızdır. Yəni gəlin avtomobillərinizi, öz avtomobillərinizi, istədiyiniz avtomobillərinizi seçin, alın. Yəni ünvanımız qeyd etdiyimiz kimi Köhnə Günəşdədir, Ucuz Avtosalondur. Yaxınlaşın, gəlin, baxın, buyurun.